Prezident İlham Əliyev şəhid ailələri ilə bağlı daha bir fərman verib. Bu barədə ölkə başçısı şəhid ailələri ilə keçirdiyi bugünkü görüşündə məlumat verib. Ölkə başçısı vaxtilə müavinətləri almış ailələrlə bağlı araşdırmaların aparıldığını və onların aldığı vəsaitin bugünün məzənnəsi ilə uyğunsuzluğu təşkil etdiyini nəzərə alaraq yeni fərman imzaladığını, bu səbəbdən 11 min manat alacaq şəhid ailələrinin sayının artırıldığını vurğulayıb. Sonra dövlət başçısı birdəfəlik ödəməni almaq üçün istifadə olunan plastik kartları şəhid hərbi qulluqçularının vərəsələrinə təqdim edib.